cinayət açılmır. Belə bir şey ola bilər. İnsan qətlə yetirilib vəhşicəsinə. Dövlət iki şeydən sarsılar. Bunu Heydər Əliyev deyib. Cinayətkar cəzasız qaldıqda, günahsız iş veriləndə. Belə şey olar. Mən ucu yaşamaq istəmirəm, imtina eləmək istəyirəm. Şirvan şəhər sakini Rauf Səfərov iddia edir ki, onun qohumu İsayev Vaqif Vahidoğlu hüquq mühafizə orqanı əməkdaşları Yalçın Əlisoy və Şamxal Əliyev tərəfindən döyülərək öldürülüb. Aidiyyatı qurumlara dəfələrlə məktublar yazıb müraciət edən şikayətçi vəhşicəsinə öldürülən qohumuna görə cinayət işi açılmadığını deyir. Rauf Səfərov məsələyə hüquqi qiymət verilmədiyi təqdirdə Azərbaycan vətəndaşlığından imtina edəcəyini bildirib. Mənim yoldaşımın əmsi oğlun İsayev Vaqif Vahidoğlunu döyüblər. Polisdən Yalçın Alısoy Şamxal Əliyev döyüblər, öldürüblər. Baş prokurorun adı müraciət elədim. Daxili İşlər Nazirinə müraciət elədim. Əli Nağıyevə müraciət elədim. Bəlkə bir 50 dənə məktublar yazmışam. Heç bir cavab gəlmir. Daxili İşlər Nazirinə Vilayət Eyvazova 50 dəfə məktub yazmışam. Gedirəm polisə, polis baxmır. Polis deyir ki, biz zidir. Get kimə deyirsən denən. Ged Respublikanın yiyəsinə denən. Qorxmurlar. Deyirəm İlham Əliyevin yanına gedəcəm, birbaşa prezidentin yanına gedəcəm. Deyir kimin yanına getsən get. Polis rəisi Hikmət Quliyevin yanına gedmişəm. İşə bicanə baxır, yanaşmır işə, vətəndaşın problemi ilə maraqlanmır. Bu nə qədər beləntisinə olacaq, nə qədər göz yumacaqlar hüquq mühafizə orqanları? Beləntisinə haqsızlığa göz yummaq olar. Bəs biz nə qayraq onda dərdimizi kimə deyək? Onda mən Səfərov Rauf Rafailoğlu Azərbaycan Respublikasının vətəndaşlığından şəxsən imtina edirəm. Ya gedim Rus pasolçusuna müraciət edim, ya da xarici pasolçusuna. Rauf Səfərov qohumu Vaqif İsayevin qətlinə görə prezidentə müraciət edərək cinayət işinə baxılmasını xahiş edib. Kanal 13 olaraq süjetdə adı çəkilən bütün tərəflərin mövqeyini işıqlandırmağa hazırıq. Sizdən mən xahiş edirəm. Dönə-dönə xahiş edirəm, sizə rica edirəm İlham Əliyev. Siz bu Respublikanın yiyəsisiniz, patşahısınız, atasısınız. Xahiş edirəm, şəxsən mənim müraciətimə baxın.